Millət necə tarac olur olsun, nə işim var? Düşmənlərə möhtac olur olsun, nə işim var? Qoy mən tox olum, cümlə cahan batsa da batsın, dünya və cahan ac olur olsun, nə işim var? Səs salma, yatanlar aylar qoy hələ yatsın, yatmışları razı deyiləm kimsə oyatsın, tək-tək ayılan varsa da hək dadıma çatsın, mən tox olum, cümlə cahan batsa da batsın. Mirzə Ələkbər Sabir. Heykəlin müəllifi Cəlal Qaryağdıdır. 1958-ci ildə qoyulub heykəl, tunç heykəldir. Çox qəribə təzadı var bu heykəlin. İçəri şəhərin divarları da və yeni şəhər. Elə bir Sabir oturur və bilmir yeni şəhərə getsinmi, getməsinmi, görəsən orada nəsə dəyişibmi? Allah rəhmət eləsin sənə Mirzə Ələkbər. Heç nə dəyişmir.